Həqiqət eşqi ilə düşdüm yollara, ədalət axtardım, tapa bilmədim. Ömrümü xərcləyib boş insanlara, sədaqət axtardım, tapa bilmədim. Keçdi gəncliyimin o şux çağları, güllü gülüstanı tapa bilmədim. Ayazda don vurdu gəncliyi baharı, qayğısız zamanı tapa bilmədim. Dürüst əqidəni mərd bildiyimdə, zərrə də gümanın tapa bilmədim. Ağrıdan dərd tapan kövrə yürəyin, bir ömür dərmanın tapa bilmədim. Saxta insanların saf niyyətində, mən vəfa axtardım, tapa bilmədim. Kövrək misralarda, doğan günəşdə, bir səfa axtardım, tapa bilmədim. Gəzdim bu dünyanı, dünyada haqqın, kitabın axtardım, tapa bilmədim. Beynimdə dolaşan çox sualların, cavabını axtardım, tapa bilmədim.